O kəs ki inanıb Allah mehribandır, onda ağlamaq onun silahına çevrilir. Qəribə sözdür, bəndə Allahı təhdid eləyir. Bu Əli əleyhissalam deməsə deyərdiniz bu nə danışır orada? Əli əleyhissalam deyir ki, silahım səni adamı silahla təhdid eləyərlər. Mənim silahım göz yaşlarımdır, ağlamağımdır. Uşaq yəqin bilir ki, anası onu çox istəyir. O qədər arxayındır ki, ağlamaqla ananı təhdid eləyə bilir. Ağlayan kimi Allah deyəcək ki, oldu bağışladım, narahat olma. Onu başa düşən, onda ləzzətlə gedir səhvlərini etiraf eləməyə. Allah qarşı tərəf deyil ki, düşmən tərəf deyil, nəuzubillah ki, bunu sərt bundan davransın. Allah anadan mehribandır. Gedir etiraf etməyə, deyir bağışlamasan ağlayaram. O da deyir, yox, ağlama, ağlama, bağışladım. Bu halda səhvin etirafı da ləzzətə çevrilir.